Beləliklə, Stasis qədarəsi, fevral 2017-ci il. Görkəmli şair Mikail Müşfiqin heykəli. Girin Müşfiq bağçasına, ağacları kəsin. Sovetskiyə yeni yolu tez bazar çəkin. Amma Müşfiqin heykəli yolu kəsirdi. Ona görə briqadirə əmir verildi. Gəl, gəl, kuvaldayla gəl, Müşfiqi sökək. Vur, vur, nətər gəldi vur, onu yox edək. Bunu cəmaq görməsin, tez çəkin çəpər. Əgər qismətim olarsa, möhtərəm çox hörmətli zat-ı aliləri cənab prezident tutmaz xəbər. Qismətiniz gətirmədi, möhtərəm çox hörmətli zat-ı aliləri cənab prezidentə xəbər çatdı. Mədəniyyət Nazirliyi bizi yolladı. Bu heykəli siz sökəndə bizə demədiniz. Bizim xəbərimiz yoxdur, günahkarsız siz. Axı siz əmir verdiniz, sökün heykəli. Axı siz mənə dediniz, sökün heykəli. Evim yıxıldı. Birinci dəfə eşidirəm mən bu söhbəti. Ona görə də bu işə günah səndədir. Yenə o bağ olaydı. Yenə yığışaraq siz o bağa çökəydiniz. Mənim ətrafımda, restoran qabağında yox, ağacların altında dincələydiniz. Arzuya bax, sevgilim. Tellərindən incəmi? Söylə, ürəyincəmi? Hamı sudan quru çıxdı, bu bir adətdir. Həmişə olduğu kimi günahkar fəhlədi. Günahkar fəhlədi. Günahkar fəhlədi.